Digər bir qəza hadisəsi isə paytaxtda baş verib. Nəsimi rayonu, Həzə Aslanov və Qoqol küçələrinin kəsişməsində iki avtomobil toquşub. Qəza nəticəsində bir nəfər xəsarət alıb, avtomobillərə ciddi ziyan dəyib. Hadisəyə səbəb, minik maşınının sürücüsünün dörd yol ayrıcından keçərkən digər avtomobilə yol verməməsi olub. Əraziyə polis əməkdaşları cəlb olunub, araşdırma aparılır.